Sən neynirsən burada? Mən heç... O yazıq uşağın günahı nədir? Özün nə sürüyürsən oradan ora buradan bura, oradan ora buradan bura. Gültəkin. Cəmal, Baharı evdən qovdular. Əgər birdən nəsə olsa, sən mənə inan arxamda deyən yaxşı. Amma çərdə olan adama belə söz deməzlər axı. Sən bizim ailənin işlərinə çox qarışırsan. O niyə getdin? Ağlaya-ağlaya gəldin üstünə.